Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Əmlak Ekspert Mərkəzinin rəhbəri Ramil Osmanlıdır. Ramil bəy, xoş gəlmisiniz studiyamıza. Ramil bəylə biz ipoteka haqqında fərmana edilən bəzi dəyişikliklər haqqında ətraflı danışacağıq. Son günlərin gündəmində olan məsələlərdən biri də budur və bir çox suallar qalıb yeni fərmandan sonra. Ramil bəy, əvvəlki ilə indikinin arasında hansı fərqlər var? Əvvəlcə buradan başlayaq. Buyurun. Bilirsiniz, bütövlükdə bu artıq ipoteka ilə bağlı, yəni həm fond, həm də fondun növbəti mərhələdə icra edəcək layihə ilə bağlı verilən ikinci fərmandır. Birinci fərman oktyabr ayının 27-sində ötən il verildi. Yəni bu, belə deyək də, Mərkəzi Bankın nəzdində fəaliyyət göstərən ipoteka fondunun ipoteka fondu açıq səhmdar cəmiyyətə çevrilməsi çevrilməsi ilə bağlı layihə fərman idi və nəhayət ikinci fərman orada belə deyək də fondun fəaliyyətinin tənzimlənməsi, gələcək fəaliyyətlə bağlı müəyyən müddəalar və daha çox texniki məsələləri özündə əks etdirən məqamlarla yadda qaldı. Yəni, bilirsiniz, mən də əslində düşünürdüm ki, yeni ipoteka layihəsi, bu fasilədən sonra cəmiyyətə təqdim olunacaq ipoteka layihəsi çox ciddi fundamental dəyişiklikləri ilə yadda qalacaq. Çünki hər bir belə deyək də addım əvvəl tətbiq olunmuş, amma səmərə verməmiş, belə deyək ki, nəticəsi o qədər də müsbət olmayan, tam konstruktiv olmayan müəyyən qərarların arxa plana keçməsi və onun daha yeni, daha mütərəqqi qərarlarla əvəzlənməsi ilə müşahidə olunmalıdır əslində. Amma bu dəfə bir qədər fərqli oldu. Düzdür, hələ tam, belə deyək də, prosesin tam yekunlaşdığını demək olmaz. Çünki qarşıda bizi hələ 2 aylıq bir müddət gözləyir. Yəni, müşahidə şurasının tərkibinin müəyyənləşdirilməsi, idarə heyətinin tərkibinin təyin olunması, eyni zamanda icra strukturlarının müəyyənləşdirilməsi və s. Və təbii ki, müşahidə şurasının qərarlarından da bir çox məsələlər aşkar olunacaq, həll olunacaq. Yəni, asılı olan, yəni bu qərarlardan asılı olan ən vacib məsələlərdən biri məhz bizim gözlədiyimiz faiz dərəcələri ilə bağlıdır. Amma faiz dərəcələrinə toxunmamışdan qabaq mən bir məsələni deyim. Xatırlayırsınızsa, 2009-cu ildə ikinci ipoteka prosesinə başlanarkən ilkin ödənişlər 15% müəyyən olunmuşdu. Və sonradan birinci ipotekada səhv etmirəmsə 20 idi, 2009-cu ildəkində 15% salındı. 15% salındı və orada belə deyək də maksimum rəqəmlər ümumi ipoteka üçün 50 min, sosial ipoteka üçün 35 min manat məbləğində müəyyən olunmuşdu. Sonradan bazarda baş verən belə deyək də müəyyən konyunktur dəyişikliklərdən sonra təbii ki, cənab prezident 35 min manatlıq limiti sosial ipoteka üçün nəzərdə tutulmuş 35 min manatlıq limiti 50 min manata qaldırdı. Amma buna baxmayaraq ipoteka haqqındakı təlimat və qanunvericiliyə də müəyyən dəyişikliklər olundu. Eyni zamanda ilkin ödənişlər sonradan 20% qaldırdı və daha sonra bankların ixtiyarına verildi. Bu faiz dərəcəsində limit aradan qalxdı. Yəni istənilən kommersiya bankı ilkin ödəniş məsələsində öz istədiyi faizi diktə edə bilərdi. Bu, əslində, ipoteka prosesinin kommersiya banklarına bir növ asılı vəziyyətə düşməsinə gətirib çıxardı. Və biz düşünürdük ki, indiki prosesdə konkret rəqəmlər olacaq. Düzdür, sosial ipoteka ilə bağlı 15% var. Açıq, mən hesab edirəm ki, 15% kifayət qədər böyük bir rəqəmdir, xüsusilə sosial ipoteka üçün. Ümumi ipoteka deyilsə, bir, belə deyək də, vilkan müəyyən olunub 15-25% aralığında. Yəni, hansı bank istəyərsə 15, hansı bank istəyərsə 25-ə. Müəyyən istisnalar nəzərə alınmaqla təbii ki, amma mən hesab edirəm ki, bir daha deyim, bu daha çox subyektiv məqamlarla yadda qalacaq. Yəni, 15-25% aralığında bir barajın müəyyən olunması kommersiya banklarının bu məsələlərdə belə deyək də, öz xeyirləri üçün istifadə etməsinə gətirib çıxaran bir stimul rolunu oynayacaq. Məsələn, rəqəmlə ifadə edək. Tutaq ki,
80 min manatlıq bir mənzil alırıqsa, bu 15% limitlə 68 min manat ipoteka krediti, 25% limitlə isə 60 min manat ipoteka krediti vermək deməkdir. Arada 8 min manat fərq qalır və 8 min manat kifayət qədər böyük bir fərqdir. Mən düşünürəm ki, heç kim indiki məqamda mənə deyə bilməz ki, kommersiya bankları müştəri ilə qarşılıqlı razılığa gəlib bu rəqəmi iki yerə bölməyəcəklər. Yəni, bu nə demək olur? Bilirsiniz, hər şey eləmək olur, təbii ki. Yəni, sözsüz ki, indi çox adam durub bu argumentin qarşısında deyə bilər ki, biz elektron ipotekaya keçirik, burada məlumatlar elektron qaydada həyata keçiriləcək və s. Əvvəl də ipoteka prosesi kifayət qədər şəffaf idi. İpoteka fondu Azərbaycanda sözün həqiqi mənasında həm mexanizm baxımından, həm struktur baxımından dinamik, çevik və qaydasında işləyən bəlkə deyərdim ki, çox az sayılı qurumlardan biridir. Amma bu ancaq fonda aid ola bilər yəqin ki. Buna baxmayaraq, müvəkkil kommersiya təşkilatlarının, demirəm hamısında, əksəriyyətində negativ hallar mövcud idi. Və bu negativ hallar... Ki bundan da, bu səbəbdən də bir çox gənclər bundan yararlana bilmirdi. Bu negativ hallar ipoteka kreditləşməsinə marağı azaltmaqla yanaşı, eyni zamanda növbəti mərhələdə problemli kreditlərin həcminin artımına da təsir göstərməyə başladı. Və çox yaxşı olardı ki, məsələn, bugün ipoteka fondunun statistik göstəricilərində bir çox məqamlar öz əksini tapır, amma təəssüflər olsun ki, hələlik ipoteka kreditləri üzrə problemli kreditlərin faiz dərəcəsi açıqlanmır. Yaxşı olardı ki, bu rəqəm də açıqlansın. Ümumiyyətlə, danışılası məqamlar, deyiləsi sözlər kifayət qədərdir. Yəni, mən hesab edirdim ki, əslində bu layihə hazırlanarkən eyni zamanda ipoteka fondunun bəzi statistik rəqəmlərinə istinad olunmaqla belə deyək də, bir konkret bir nəticəyə gəlinəcək. Amma belə deyək də, həm fərmanın məzmunundan, həm əlavələrdən görünür ki, o qədər də, belə deyək də, statistik məqamlara əvvəlki dövrlərdə atılmış addımlara istinad olunmur. Yenə qayıdıram bu məsələyə ki, arzu edərdik ki, gələcəkdə faiz dərəcələri, müşahidə şurası faiz dərəcələrinə əhəmiyyətli şəkildə dəyişiklik, düzəliş etsin. Çünki bu, belə deyək də, bir növ ipotekanın taliyini həll edə biləcək bir məsələdir. Ramil bəy, uzun illərdir ki, 2009-cu ildən ikinci ipoteka dövriyyəsindən sonra, belə deyək, 2010-cu ildən başlayaraq, ipotekada qaydalarında bəzi dəyişikliklərin olacağı ilə bağlı hökumətdə, belə deyək, PR kampaniyalı məlumatlar dolaşır və çatışmazlıqlarla bağlı da uzun müddətdir siz və digər ekspertlər də nələri görmək istəyirsiniz burada, onlar barəsində danışmışsınız. Və gözləntilər o idi ki, ilkin ödəniş ləğv olunacaq, gözləntilər o idi ki, faiz dərəcələri aşağı salınacaq, gözləntilər o idi ki, limit 50 min manatlıq və 35 min manatlıq limit artırılacaq. Amma bütün bunların heç biri baş vermədi. Niyə baş vermədi sizcə? Niyə çəkindilər bu addımları atmaqdan? Bilirsiniz, konkret səbəbləri barədə müxtəlif fikirlər var, amma məsələn, Azərbaycanın ümumiyyətlə, maliyyə siyasətinə rəhbərlik edən qurumların rəsmilərinin verdiyi açıqlamalara istinad edib konkret nəticəyə gələsi olsaq, mən deyə bilərəm ki, indiki mərhələdə bu prosesin qarşısının alınmasında əsas məqsəd həm o dövlət büdcəsində nəzərdə tutulmuş 50 milyon manat vəsaitin yerləşdirilməsinə müəyyən maniyələr, əngəllər yaratmaq, eyni zamanda cənab prezidentin ötən ilin ortalarında verdiyi 200 milyon manatla bağlı məsələni arxa plana keçirməkdən ibarətdir. Yəni, söhbət ondan gedir ki, bugün həmin 50 milyon manat vəsait xərclənərsə, yerləşdirilərsə, təbii ki, istiqrazların cəlbi filan məsələsi ortaya çıxacaq. Bu da öz yerində. Eyni zamanda hökumət yenidən 200 milyon manat vəsait ayırmalıdır bu prosesə, tapşırıq verilibdir. O zaman təbii ki, həmin 200 milyon manatın qaynağı bir qədər sual yaradır ki, bu 200 milyon manat haradan ayrılsın? Yəni, dövlət büdcəsindən mi ayrılacaq, Mərkəzi Bankın ehtiyatlarından mı ayrılacaq, resurslarından mı ayrılacaq, prezidentin ehtiyat fondundan mı ayrılacaq?
yoxsa neft fondundan mı? Yəni müxtəlif qaydaqlar var təbii ki. Yəni mən elə gəlir ki, Maliyyə Nazirliyinin bu məsələdə tərəddüd etdiyi ən ciddi məqam məhz bu məsələdir. Və hesab edirəm ki, əslində dəfələrlə bu fikri səsləndirmişəm. 2013-ün 2013-2014-cü ildə bizim ən çox narahat olduğumuz məsələ ipotekanın məbləği idisə, məsələn bazarda çox sürətli qiymət artımı baş verirdi. Artıq 50 min manat vəsait ev almaq üçün yetərli deyildi, kifayət deyildi və bu ipotekaya əl çatanlığı çox sürətlə azaldırdı. Amma indi vəziyyət o qədər dəyişməyib. Amma indi bizim narahatçılığımız bir qədər fərqlidir. Yəni indi qiymətlər düşüb, müəyyən mənada 50 min manat vəsait üzərinə o 15-25%-lik əlavələri də etməklə mənzil almağa imkan verir, şərait yaradır. Amma faiz dərəcələri indiki halda ipotekaya əl çatanlığı aşağı salır. Çünki indiki faizlərlə, yəni 8%-lik ipoteka götürmək istəyən 4 nəfərlik ailə başçısı ən optimal, yaxşı halda 1150 manat əmək haqqı almalıdır. Yaşayış minimumunun artımını nəzərə almalıyıq. Artıq 2016-cı ilin yanvar ayından ölkədə yaşayış minimumunun məbləği 136 manata qaldırıldı. Bunu nəzərə alırıq və eyni zamanda təbii ki, əhalinin müəyyən kommunal ödənişləri, digər xərcləri və s. Bu rəqəm 1150 manatdan yüksək olmalıdır. Demək ki, 4 nəfərlik ailə ipotekaya girişmək istəyirsə, götürmək istəyirsə, onun gəliri 1150 manatdan yüksək olmalıdır. Var mı görəsən Azərbaycanda belə çox, ailə? Özəl sektorda var, amma araşdırmalar, tədqiqatlar göstərir ki, həmin qrupun əksəriyyətinin mənzil təminatı yaxşı səviyyədədir. Müəyyən hissəsi isə artıq ipoteka kreditləşməsindən yararlanıb. Məsələn, bir statistik rəqəmi deyim. 2010-2015-ci il ərzində ipotekadan yararlananların 50%-i, 50%-dən çoxu maliyyə, yəni bank sığorta və neft-qaz sektorunda çalışan əməkdaşlar olub. Bu müəyyən qədər göstərici demək. İndi məsələn, yeni ipoteka fərmanında müəllimlər, yəni təhsil işçiləri və müəllimlər bu qrupa əlavə olunur, yəni ipoteka. Amma bunun mexanizmi ortaya qoyulmur. Çünki müəllimlər bundan necə yararlanacaq? Azərbaycanda o məbləği götürmək istəyən, istəyən müəllim kifayət qədərdir, amma imkanı olan, yəni ona imkanı çatan, əmək haqqısı o qədər olan müəllim varmı? Məsələn, bu ötən dövr ərzində verilmiş ümumi ipotekanın cəmi 2,4%-dən təhsil işçiləri yararlanır. Bu artıq müəyyən göstərici deməkdir. Yəni ipoteka verilməyə başladığı vaxtdan bu vaxta qədər, elə mi? Bəli, bəli. Cəmi, yəni ümumi verilmiş ipotekanın cəmi 2,4%-dən təhsil işçiləri yararlanıb ki, onların içərisində akademiklər var, onların içərisində professorlar var, institut, universitet müəllimləri var və s. Yəni bunu da indi siz təsəvvür edin. Mən 100% bilirəm ki, orta məktəb müəllimləri o sırada 0,5%-də deyil. Belə olan təqdirdə müəllimlərin bu prosesə necə qoşulacağı və ondan necə yararlanacağı məsələsi sual doğurur. Biz ümumiyyətlə Azərbaycanda ipoteka kreditləşməsinin bilavasitə tərəfdarıyıq və düşünürük ki, ipoteka bir qədər sosial mahiyyətli bir belə deyək də, aksiya olmalıdır. Düzdür, bunu demirik ki, kommersiya bankları, yəni girov təminatının üzərinə götürən qurumlar risklə işləməlidirlər və yaxud gəlir götürməməlidirlər, xeyr. Amma nəzərə almaq lazımdır ki, əgər kommersiya banklarına dövlət aşağı faizlə və ya ümumiyyətlə faizsiz pul verirsə ki, bunu ipoteka kreditləri üçün istifadə edin, hesab edirəm ki, kommersiya bankları bu məsələdə müəyyən qədər ədalətli davranmalıdır. Amma kommersiya banklarından söz düşmüşkən elə hamını da bir çoxlarını narahat edən məsələ budur. Kommersiya banklarının vəziyyəti göz qabağındadır. İki devalvasiyadan sonra onların vəziyyəti heç də yaxşı deyil. Zaten bir-bir sıradan çıxmağa başlayırlar. Amma indi ümumiyyətlə kreditləşməyə son qoyublar. Heç bir bankda bildiyimə görə kreditləşmə mümkün deyil. Ümumiyyətlə hamısı dayandırılıb.
Və indi ipoteka kreditləşməsinə onlar bir fürsət kimi baxmayacaqlar ki, yəni o pulu mənimsəyib və ya başqa sahədə istifadə və yaxud özlərini vəziyyətdən çıxartmaqdan ötürü istifadə etmək. Çox təəssüflər olsun ki, məsələn, kütləvi olmasa da əvvəlki dövrlərdə belə hallar baş verirdi ki, kommersiya banklarının xüsusilə vəzifəli şəxsləri, bəzi kommersiya banklarının vəzifəli şəxsləri belə deyək də, müxtəlif yollarla belə deyək, əmlakı ipotekaya qoyurdular, yəni ipoteka krediti formasında, dövlət ipotekasından yararlanaraq güya alqı-satqı edirlər öz yaxın adamları ilə və s. Həmin vəsaiti çıxarıb depozit hesabına qoyurdular bankda. Çünki əvvəl depozitlərin məbləri yüksək idi. Belə hallar var idi. Amma bugün artıq mən düşünürəm ki, hətta depozitlərin özündə belə müəyyən risklər var və bu risklər təkcə təbii ki, əmanətlərin qoyulması ilə deyil, yəni əmanətlə bağlı deyil, eyni zamanda bankların, bayaq siz də dediniz, fəaliyyətində yaranmış problemlə bağlıdır, bankların gələcək fəaliyyəti və taliyyə ilə bağlıdır. Və bu baxımdan hesab etmirəm ki, indiki mərhələdə, xüsusilə nəzərə alsaq ki, artıq elektron ipoteka siyasətinə biz keçirik, elektron hökumət portalından istifadə etməklə bu proses həyata keçiriləcək. Bu baxımdan nəzarət mexanizmləri artır, dinamiklik artır və burada artıq, belə deyək də, o əvvəlki formada tam belə deyək, su istifadə halları mümkün olmayacaq. Qismən mümkün ola bilər, amma o şəkildə ki, məsələn, o vəsaiti götürüb başqa məqsədlər üçün istifadə eləsinlər, əvəzinə bir girov yerləşdirsinlər, bu bir qədər çətin olacaq. Rahim bəy, sosial evlər layihəsi var idi və bu barədə bir qədər danışılırdı əvvəllər, hökumətin layihəsi idi bu. Amma hələ ki, bildiyimə görə hələ ki, tətbiq olunmayıb. Və sosial evlər də ipotekaya daxil olacaq? Xeyr, xeyr. Bəzən, belə deyək də, bəzi dostlarımız bunu qarışdırırlar. Yəni, çünki oxşar məsələlər var. Sosial evlə ipoteka tamam fərqli bir məsələdir. Azərbaycan qanunvericiliyində, mənzil məcəlləsində sosial evlərlə bağlı, sosial mənzil fondunun yaradılması və idarə olunması ilə bağlı müəyyən müddəalar var. İndi sosial evlərin, belə deyək də, ümumiyyətlə, fondun özünün, yəni sosial mənzil fondunun formalaşdırılması və onun gələcəkdə idarə olunması məsələsi hal-hazırda aktual mövzulardan biridir. Yəqin siz də bu məsələ ilə maraqlanırsınız. Yəni, mənzil inşaatı dövlət agentliyi yaradıldı. Artıq agentliyin strukturunda da müəyyən işlər görülübdür, rəhbərlik və s. Və həmin agentlik, belə deyək də, dövlət vəsaitlərinin satın alma yolu ilə məhz bu layihəyə yönəldilməsinə xidmət edəcək. Yəni, tikinti şirkətləri arasında tenderlər keçiriləcək. Həmin tenderlərdə qalib gələn tikinti şirkətləri mənzil inşaatı dövlət agentliyi tərəfindən ayrılmış konkret ərazilərdə sosial mənzilləri inşa edəcəklər. Və inşa mərhələsi... Və dövlət hesabına. Bəli, dövlət vəsaitləri hesabına. İnşa olunub başa çatdıqdan sonra isə yenidən mənzil inşaatı dövlət agentliyi vətəndaşların müraciətlərini qəbul edəcək növbəli şəkildə o mənzillərin hələlik sosial kirayə məqsədləri üçün verilməsində. Çünki Azərbaycan qanunvericiliyində sosial satış yoxdur. İndi normativ hüquqatlara dəyişiklik olandan sonra təbii ki, satış formasında müzakirə edəcək. Burada rəqəm haqqında danışmaq olmaz, düzgün deyil. Çünki konkret rəqəmlər... Orada sosial kirayə, yəni şərtlər fərqlidirmi? Burada da faiz olacaqmı? Burada heç bir faizdən söhbət gedə bilməz. Ancaq evin pulu ödəniləcək belə, uzun müddət. Bu dövlət burada ola bilsin ki, məsələn, ümumiyyətlə kirayə veriləcək, heç mənzil satılmayacaq. Deyək ki, kirayə verilir bizə, məsələn, mənə. Mən ayda müəyyən bir məbləğdə, deyək ki, 50 manat, 60 manat məbləğində ödəməklə uzun müddətlə həmin evdə kirayədə yaşayıram. Məsələn, 30 il, 40 il, 50 il və s. Və qanunvericilik imkan verir ki, sonradan həmin mənzil belə deyək də, kiraya formasında mənim övladlarıma və s. keçsin. Burada hər hansı faizdən söhbət getmir. Yəni, məsələn, ipotekada olduğu kimi deyək ki, məbləğ müəyyən olunacaq və 2 faizlik
bu artıq o layihənin sosiallığını bir investisiya layihəsinə çevirmiş olur. Eyni zamanda burada ilkin ödənişdən də söhbət getmir, heç bir ilkin ödəniş filan nəzərdə tutulmur. Və sosial mənzil fondu yaradılarkən ən çox diqqət çəkən və nəzərdə tutulan məqam ondan ibarət olacaq ki, həmin fonda daxil olan mənzillər daha çox kiçik ölçülü və ucuz dəyərə başa gələn mənzillərdən ibarət olacaq. Bu təcrübə bildiyimə görə qonşusu Türkiyədə də var və onlar adətən bu formada evlərə sahib olurlar. Amma orada bu həm də bir ipoteka formasında, yəni həmin evləri kirayə verdikcə sonradan həmin evlərə sahiblənə də bilirsən. Bildiyimə görə onlarda belədir. Bizdə də ola bilsin ki, qanunvericilikdə o müddəa nəzərdə tutulsun, çünki bunun müzakirəsi gedir. Yəni sosial satış məsələsi müəyyən bir məbləğ, amma hesab edirəm ki, o məbləğ yəqin ki 100 manat və ondan daha aşağı olacaq. Çünki ondan daha yuxarı rəqəm əslində belə deyək də ödənişlərlə bağlı müəyyən problem yarada bilər və onun elə sosial ipotekaya bərabər bir formaya gəlib çıxmasına gətirib çıxarır. Sualım əsas hissəsi ondan ibarət idi ki, əgər bunu eləmək mümkündürsə, niyə yenidən belə deyək, yeni agentlik yaradıldı və yaxud da ki, onu ipoteka fonduna vermədilər? Yəni bu iki məsələ niyə birləşdirilmədi? Haqlı sualdır, amma ipoteka fondunun fəaliyyəti tamamilə fərqlidir. Yəni ipoteka fondu özünün bilavasitə nizamnaməyə kapitalı olan, özünün aktivləri olan bir qurumdur və indi yeni qanunvericiliyə görə artıq ipoteka fonduna öz şöbələrini, belə deyək də, ərazi idarələrini filan yaratmaq imkanı da verilir qanunvericiliyə görə. Amma mənzil inşaatı dövlət agentliyi bilavasitə, belə deyək də, bu prosesdə sırf mən deyədim ki, texniki işləri görən bir qurum olacaq. Yəni ərazilər, konkret torpaq sahələri təklif edəcək və həmin torpaq sahələrində belə deyək, tikinti şirkətlərinin yeni dövlət vəsaiti hesabına yeni mənzillər tikməsi üçün təkliflər hazırlayacaq. Mənzil inşaatı dövlət agentliyinin fəaliyyəti demək olar ki, bununla bitir. Yəni gələcəkdə deyək ki, həmin fondun idarə olunması və s. və ilaxır mənzil fondunun idarə olunması. Artıq həmin mənzil inşaatı dövlət agentliyinin daxilində yaradılmış eyni adlı MMC-nin kurasiyasında olacaq. Uzun müddətdir ki, bu ipotek ilə bağlı məsələlərdə başqa ölkələrin təcrübəsinin öyrəniləcəyi deyilirdi, amma yenə də belə çıxır ki, biz tətbiqatda, yəni son fərmanda biz bunu görmədik. Ən azından Qazaxıstan nümunəsi bizə yaxın kimi göstərilirdi, amma Qazaxıstan nümunəsində biz orada görmədik. Belə deyək, niyə yararlanmaq istəmədilər? Bilirsiniz, mən bu suala düzgün deyim ki, cavab verməkdə çətinlik çəkirəm. Çünki bu məsələ bayaq da dediyiniz kimi Mərkəzi Bank rəhbərinin 2013-cü ilin fevral ayından başlayaraq müzakirəyə, aktiv şəkildə müzakirəyə çıxardığı və təqribən barəsində bir il ərzində ondan çox belə deyək də, bəyanat verdiyi bir məsələ idi və biz açığı 2013-cü ilin sonuna qədər ipoteka kreditləşməsində fundamental dəyişiklik gözləyirdik. Bəli. Hansı ki, həmin dövr, bilirsiniz, Azərbaycanda neft gəlirlərinin kifayət qədər yüksək olduğu bir dövr idi və mənzil bazarına, xüsusilə belə deyək də, şəhər salma ilə bağlı layihələrə kifayət qədər böyük dövlət vəsaitləri sərf olunurdu. Ki, həmin vəsaitlərin də çox böyük hissəsi, mən deyərdim 80%-dən çoxu, yenidən mənzil bazarına qayıdırdı. Yəni, mənzil bazarının həddən artıq aktiv olduğu bir dönəmdə bu müzakirələr başlamışdı və böyük ümidlər vardı. Amma çox təəssüflər olsun ki, sonradan bir növ ötən ilin ortalarında Maliyyə Naziri Cənab Samir Şərifovun təqribən iki cümləsi ilə bu məsələyə yekun vuruldu, son qoyuldu, nöqtəsi qoyuldu. Yəni,
Sami müəllim bildirdi ki, Azərbaycanda tətbiq olunan, ipotekada tətbiq olunan 8-4%-lik faiz dərəcələri kifayət qədər optimal faiz dərəcəsidir və bunu da dəyişmək haqqında düşünmürük. Bu, ölkənin maliyyə siyasətinə rəhbərlik edən bir şəxsin fikirləri idi və bu fikirlərdən sonra artıq bizim mən də daxil olmaqla bu sahədə fəaliyyət göstərən bütün ekspertlərin ümidlərinin üstündən xətt çəkdi. Eyni zamanda cəmiyyətdə ipotekaya olan inamı, etimadı aşağı saldı. Və bunun ardından da ikinci devalvasiya gəldi və ikinci devalvasiyadan sonra bilirsiniz ki, yanvar ayından bu yana məsələn bir statistikanı deyim, ipoteka fondunun rəsmi statistikasına görə yanvar ayından bu yana ümumi ipotekadan yararlananların sayı cəmi 20 nəfər olub, sosial ipotekadan yararlananların sayı hardasa 150 nəfər. Bu əslində müəyyən göstərici deməkdir. Çünki ümumi ipotekadan yararlananların sayı baxın, 6 dəfəyə yaxın sosial ipotekadan yararlananlardan azdır. Yəni amma ümumi statistikada vəziyyət əksinədir. Bu onu göstərirdi ki, artıq Azərbaycanda ipoteka kreditləşməsinə olan etimad aşağı düşməklə yanaşı, həm də ipoteka əlçatanlığı da aşağı düşdü. Təsəvvür edin, bütün özəl sektorda ixtisarlar başladı, əmək haqları çox sürətlə azalmağa başladı, iş yerləri sayı azaldı kütləvi şəkildə. Pulun dəyəri öldü, əsas məsələ. Bəli, və bu o deməkdir ki, və 2016-cı ilin yanvar ayından da belə deyək də, yaşayış minimumun məbləği artdı. Bu demək idi ki, artıq Azərbaycanda ipotekaya olan maraq, əlçatanlıq çox aşağı səviyyəyə düşdü. O ki, qaldı xarici beynəlxalq təcrübədən niyə yararlanmaq istəmirik? Bir dəfə tədbirlərin birində Əli Məsimliyə sual verdilər, hörmətli deputatımıza. Əli Məsimli dedi ki, çox təəssüflər olsun ki, Almaniya modeli bu vaxta qədər deyil, piyada gəlsəydi, gəlib Azərbaycana çatmışdı artıq, amma neçə illərdir ki, gəlib çıxa bilmir. Biz müxtəlif modellərdən danışırıq. Müxtəlif modelləri tətbiq etməyə imkanımız var. Amma nədənsə bu modellər həqiqətən Azərbaycanda tətbiq olunmur. Amma niyə tətbiq olunmur, buna nələr mani olur, bax bu artıq tamam başqa bir mövzuda hesab edirəm. Təşəkkürümü bildirəm, Ram bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün qonağımız Əmlak Ekspert Mərkəzinin rəhbəri Ramil Osmanlı idi. Biz ipoteka qanununa edilən dəyişikliklər barəsində, yeni qaydalar barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.